Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azərbaycan ordusunun 44 günə zəfərlə bitirdiyi vətən müharibəsində ağır yaralanaraq koma vəziyyətinə düşən hərbçi Natiq Mahmudov şəhid olub. O, 45 gün komada qalıb. Həkimlərin səylərinə baxmayaraq, Mahmudovun həyatını xilas etmək mümkün olmayıb. Qazi Zaqatala şəhərində müalicə olunduğu xəstəxanada vəfat edib. Nəsimi rayon məhkəməsində Azərbaycanda müharibə cinayətləri və terrorçuluq əməlləri törətmiş ermənilər barədə həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı təqdimatlara baxılıb. Hakim Ramin Xəlilov və hakim Elməddin Hüseynovun sədrliyi etdiyi iclaslarda təqdimatlar təmin edilib və qiyabi qərar çıxarılıb. Qeyd edək ki, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 100 təcavüzkar müharibəni planlaşdırma, hazırlama və ya başlama 114 muzluluq 120 qəsdən adamı öldürmə, 186 başqasının əmlakı məhv etmə, 218 cinayətkar birlik və yaxud da təşkilat yaratma, 219 qanunvericilikdə nəzərdə tutulmayan silahlı birləşmələri və ya qruplar yaratma və 318 Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq keçmə maddələri ilə başlamış cinayət işi üzrə Armen Martoyan, Qaregin Xalçıyan, Ruslan Pekvalyan, Armen Martoyan və digər şəxslər təqsirləndirilirlər. Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun təsdiq etdiyi 2020-ci il üçün döyüş hazırlığı planına uyğun olaraq zirehli texnikanın tətbiqi üzrə praktiki vərdişlərin təkmilləşdirilməsi məqsədi ilə Azərbaycan ordusunun bölmələrində döyüş hazırlığı üzrə dərslər keçilir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Praktiki dərslər zamanı hərbi qulluqçular sıra hazırlığı üzrə məşqlərə cəlb olunur. Stimulyasiya trenajorlarında təlim keçir və zirehli texnikaların idarə edilməsi bacarıqlarını artırırlar. Rusiya-Türkiyə birgə monitoring mərkəzində fəaliyyət göstərəcək Türkiyə hərbiçiləri Azərbaycana yola düşüb. Bu barədə Türkiyənin NTV telekanalı məlumat yayıb. Məlumatda deyilir ki, Brigada Generalının komandanlığı altında Türkiyə Silahlı Qüvvələri hərbi qulluqçuları Azərbaycana yola düşüb. Xəbərdə həmçinin bildirilir ki, yanvar ayından etibarən Türkiyəli hərbiçilər Rusiyalı hərbiçilərlə bərabər Dağlıq Qarabağda atəşkəsə nəzarət məqsədi ilə yaradılan Birgə Monitorik Mərkəzində xidmətə başlayacaqlar. Karantin rejiminin pozulmasına görə cərmələr artırıldı. Belə ki, epidemiya əleyhinə rejimin sanitariya, gigiyena və karantin rejimlərinin pozulmasına görə vəzifəli şəxslər 4000 manatdan 10000 manat məbləğinə dək cərmələnəcək, yaxud işin hallarına görə xətanı törədənin şəxsiyyəti nəzərə alınmaqla bir aya müddətinə qədər inzibati həbsə məhkum olunacaq. Hüquqi şəxslər 5000 manatdan 11000 manata dək məbləğdə, fiziki şəxslər isə 200 manatdan 400 manat məbləğinə qədər cərmə olunacaq. Sanitariya, gigiyena və karantin rejimləri dövründə fərdi qoruyucu vasitələrdən istifadə ilə bağlı müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilən tələblərin pozulmasına, habelə vəzifəli şəxslər və hüquqi şəxslər tərəfindən həmin tələblərin pozulmasının qarşısının alınmamasına görə vəzifəli şəxslər 300 manat məbləğində, hüquqi şəxslər 600 manat məbləğində cərimə ediləcək. İnzibati tənbih almış şəxs tərəfindən inzibati tənbih vermə haqqında qərar qüvvəyə mindiyi gündən 1 il ərzində təkrar törədilməsinə görə fiziki şəxslər 200 manat məbləğində, vəzifəli şəxslər 600 manat məbləğində, hüquqi şəxslər isə 1200 manat məbləğində cərimə olunacaq. Ölkədə tətbiq edilən xüsusi karantin rejimində işsiz və gəlirini itirən şəxslərə təyin edilən 190 manat bir dəfəlik ödəmənin verilməsinə başlanılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsi müdiri Fazil Talbov deyib ki, bir dəfəlik ödəmələr dekabrın 25-dən başlanılıb. Artıq banklar ödəmələrin icrasına başlayıb. Ümumilikdə təxminən 600 min nəfərə 190 manat ödəniləcək bir dəfəlik ödənişlər bu ayın sonuna qədər həyata keçiriləcək. Almaniya Azərbaycan Radioloji və Neyroradioloji Cəmiyyətinin sədri, Köln Universiteti Klinikasının tibb elmləri doktoru
Azərbaycanlı alim Nuran Abdullayev və Kölün şəhəri August Treninin xəstəxanası pnevmoniya və süni tənəffüs təbabəti klinikasının mütəxəssis həkimi Elvin Hüseynov COVID-19 xəstəliyini yüngül keçirənlərə məsləhət verib. Həkimlər hazırladıqları marifləndirici video materialda bildiriblər ki, yüngül formalı xəstəlik adətən özünü sadə qripal simptomlarla göstərir. Stat. Avropa müalicə protokollarında bu vəziyyətdə xüsusi müalicə nəzərdə tutulmur. Xəstəliyin yüngül forması adətən cavan, immuniteti normal və xəstəliyi olmayan insanlarda olur. Lakin digər xəstəliklərin, məsələn, şəkərli diabet, böyrək xəstəlikləri, arterial hipertoniya, ürəyin kanarar xəstəliyi və s. olması müəyyən formada xəstəliyi ağır keçirmək üçün risk faktoru olsa da, hələ xəstəliyin mütləq ağır gedişli olacaq demək deyil. Hər kəs bilməlidir ki, öskürək, qızdırma, dad və qoxunun itməsi, ümumi halsızlıq və digər simptomlar xəstəliyin ağır forması demək deyil. Yuxarıda qeyd edilən simptomlar olarkən və ya yanaşı xəstəliyi olan insanlar virusa yoluxarkən narahat olub ehtiyac olmayan dərmanlar, antibiotik, deksametazon, müxtəlif antivirus preparatlarından istifadə etməməlidirlər. Ev şəraitində immuniteti aşağı salan dərmanların istifadəsi də viruslu xəstələr üçün qəti qadağandır. Sakit vəziyyətdə baş verən təng nəfəslik və boğulma ən ciddi alınmalı simptomlardandır. Bu zaman mütləq həkim müayinəsi vacibdir və ev şəraitində gözləmə mövqeyi doğru deyil. Çünki belə olan halda lazımi tibbi müalicənin başlaması gecikə bilər. Bu da xəstəliyin ağırlaşmasına səbəb ola bilər. Statın sonu. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 1428 yeni yoluxma faktı qeyd alınıb. 4255 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 38 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 213192 nəfərin koronavirus infeksiyasına yoluxma faktı müəyyən edilib. Onlardan 164500 nəfər müalicə olunaraq sağalıb. 2454 nəfər vəfat edib. Aktiv xəstə sayı 46238 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 12507, ötən müddət ərzində isə ümumilikdə 2141798 test aparılıb. Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili Ombudsman Səbinə Əliyeva vətən müharibəsi iştirakçısı olmuş bir qrup qazi və şəhid ailələri ilə görüş keçirib. Ombudsman aparatında keçirilən görüşdə şəhid Elnur Allahverdizadənin atası Əli Həsənov, şəhid Əli Vəliyevin atası Kamran Vəliyev, şəhid Rəşad Quliyevin anası Mətanət Quliyeva və həyat yoldaşı Aytən Quliyeva, eləcə də qazilər Ervin Cavadov, Mansur Məmmədov, Pərviz Quliyev və Elvin Orucov iştirak ediblər. Ombudsman Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin rəhbərliyi ilə 44 günlük vətən müharibəsində qazanılan şanlı qələbə münasibəti ilə şəhidlərimizin ailə üzvlərini və qaziləri təbrik edib. Səbinə Əliyeva şəhidlərin şərəfli amal naminə bu zirvəyə ucaldıqlarını və öz qanları bahasına torpaqlarımızı düşməndən azad etdiklərini vurguluyub. Şəhid ailələrinə səbir diləyib. Deputat Malik Həsənov parlamentin son plenar iclasındakı çıxışında enerji vahidi ilə informasiya vahidini səhv salıb. 2021-ci ilin büdcə müzakirələri zamanı özünün 5 dəqiqəlik çıxışını vərəqdən oxuyan yeni deputatımız işğaldan azad olunan torpaqlarımızın potensialından danışarkən sonda deyib. Stat. Məndə olan statistik rəqəmlərə əsasən işğaldan azad olunmuş ərazilərdə təxminən 100 min hektar civarında yeni əkin sahələri, 100 megabayt miqdarında isə əlavə enerji gücü, mineral ehtiyatları əldə etmişik. Statın sonu. Məlum olduğu kimi, güc vahidi megabayt deyil, megavattdır. Megabayt isə informasiya vahididir və androidlərin yaddaşları bir zamanlar bu vahidlə ölçülürdü. Ancaq, göründüyü kimi, parlamentdə Cəllabadı təmsil edən deputat kağıza yazılan çıxışını üzündən belə düz oxuya bilməyib. Hər halda, ali təhsilli deputat megabaytla megavatın fərqini bilməmiş deyil. Deməli,
Görünür, bu mətni yazılan enerji vahidi ilə informasiya vahidini səhv salıb. Yəqin ki, deputat 5 dəqiqəlik mətni kağıza yazmaqdansa əzbərləsəydi daha yaxşı olardı. Qeyd edək ki, deputat parlamentin son plenar iclasındakı çıxışını özünün Facebook səhifəsindən yayımlasa da, sonradan bu çıxışı silib. Yevlax rayon icra hakimiyyətinin sabit başçısı Qoca Səmədov barəsində cinayət işinin ibtidai istintaqı başa çatıb. Məlumata görə Şəki Ağır Cinayətlər Məhkəməsindən göndərilən iş hakim Rəşid Hüseynovun icraatına verilib. Qeyd edək ki, Dövlət Təhlükəsizliyi Xidmətinin yaydığı məlumata görə 2019-cu ilin noyabr ayındakı Yevlax şəhər icra hakimiyyətinin başçısı vəzifəsində işləmiş Qoca Səmədovun bu müddət ərzində vətəndaşların hüquqlarına, cəmiyyətin və dövlətin qanunla qorunan mənafelərinə zərər vuran çoxsaylı qanun pozuntularına yol verməsinə əsaslı şübhələr müəyyən edilib. Dövlət qayğısı olaraq işsiz vətəndaşların ictimai işlərə cəlb edilib aylıq qazanc əldə edə bilmələri üçün dövlət büdcəsi hesabına ayrılan külli miqdarda əmək haqları ələ keçirilib. O cümlədən Yevlax şəhərində yaşıllaşdırma və işıqlandırma müəssisəsinin fəaliyyətinə və digər abadlıq təmir tikinti işlərinə cəlb edildiyi rəsmiləşdirilən 133 nəfər heç bir işə cəlb edilmədən və əmək haqqı almadan adlarına açılmış əmək haqqı kartları Qoca Səmədovun tabiçiliyində fəaliyyət göstərən şəxslər tərəfindən ətraf rayonlardakı bankomatlarda nağdlaşdırılaraq Qoca Səmədova şəxsən təqdim edilməklə 236 min manat dövlət vəsaiti mənimsənilməsinə əsaslı şübhələr müəyyən edilib. Səbail rayon məhkəməsində Xarici İşlər Nazirliyinin vəzifəli şəxsləri Fərhad Mollazadə və Səlim Əlizadənin barəsində seçilən həbs qəti imkan tədbirinin ev dustaqlığına dəyişdirilməsi ilə bağlı vəsadətlərə baxılıb. Hakim Şəhla Süleymanovanın sədirliyi etdiyi iclaslarda vəsadətlər təmin edilib. Hər iki şəxs barəsində həbs qəti imkan tədbiri ləğv olunub və onlar ev dustaqlığına buraxılıblar. Qeyd edək ki, Dövlət Təhlükəsizliyi Xidmətində aparılan cinayət işi üzrə bu ilin iyul ayında Xarici İşlər Nazirliyində istintaq əməliyyat tədbiri keçirilib. Əməliyyat nəticəsində Xarici İşlər Nazirliyinin İşlər İdarəsinin müdiri, Nazirliyin Tender Komissiyasının sədri Fərhad Mollazadə, İşlər İdarəsinin Təsərrüfat Şöbəsinin müdiri Səlim Əlizadə tərəfindən çoxsaylı qanunsuz əməllərə yol vermələrinə əsaslı şübhələr müəyyən edilib. İsrail bugün sübh çağı Qəzzanın müxtəlif bölgələrinə hava zərbələri endirib. İsrailin hava zərbələri Qəzzanın şərqində ciddi dağıntılara səbəb olub. Hava zərbələrindən sonra Qəzzanın böyük hissəsinin işığı kəsilib. Yaralananlar var. İsrail tərəfi bu hava zərbəsində Həmasın obyektlərini hədəf aldığını bildirib. Xatırladaq ki, Qəzza 2008-ci ildən hava, quru və sudan İsrailin mühasirəsindədir. Qəzza ilə Misir sərhədində yerləşən sərhəd keçidi isə məhdud şəkildə fəaliyyət göstərir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.